digər məsələ qrafik diaqramları ilə. Bu gün keçək sürət məsələləri. Baxın, sürət məsələlərində nələrə diqqət edirik? Bilik ki, S bərabərdir V vurulsun T düsturundan istifadə edirik. Bu bizim standart düsturumuzda, elə deyil. Burada S nə idi? Yol. Gedilən yol. Yol. Sonra V sürət T zaman. Burada müxtəlif digərlərini də almaq olar da. Məsəl üçün, sürəti tapmaq üçün eləyirik. Gedilən yolu zamana bölürük. Yaxud da zamanı tapmaq üçün eləyirik. Gedilən yolu sürətə bölürük. Bunlar bizim əsas düsturlarımız. Sonra sürət vahidləri arasında keçidi bilmək lazımdır. Məsəl üçün, kilometr bölünsün, saatla ifadə verilir. Onu çevirmək lazım gəlir. Tam ki, metr bölünsün dəqiqəyə, sonra metr bölünsün saniyəyə və s. Tam ki, A kilometr bölünsün saatdır. Bunu əgər biz metr bölünsün dəqiqəyə çevirmək istəyiriksə, A-nı nəyə vururam? 1 kilometrim nə qədədir? 1000 metr. Sonra 1 saatim neçə dəqiqədir? 60 dəqiqə. Bu olacaq metr bölünsün dəqiqə. İndi bunu metr bölünsün saniyə ilə ifadə eləmək istəsək, A vurulsun, 1000 bölünsün 3600. Çünki 60 dəqiqəni saniyə çevirəndə 60-60-ı vuracam. Metr bölünsün nə? Saniyə. İndi bir də bunun əksi var. Tutaq ki, metr bölünsün saniyə ilə verir, kilometr bölünsün saatə ilə eləmək lazımdır. Çevirmək lazımdır. Tutaq ki, A metr bölünsün saniyə. Bunu kilometr bölünsün saatlə ifadə eləmək istəsək, A-nı vuracaq nəyə? 3600 bölünsün nə? 1000-ə. Kilometr bölünsün saat. Aydındır. Tərsinə də elədir. Bax, kilometr saatdan metr bölünsün saniyəyə keçmək üçün 1000-i bölürəm 3600-ə. Vururam A-ya. Metr bölünsün saniyədən kilometr saata keçmək üçün də 3600-ü bölürəm 1000-ə. Vururam nəyə? A-ya. İndi bax, məsələ nümunə üçün verəcək olsaq, tutaq ki, verirəm ki, 60 kilometr bölünsün saat, belə bir məsələ verir tutaq ki, sürətlə hərəkət edən qatar 6 saniyəyə nə qədər yol gedir? Nə qədər yol gedər. İndi bunu tapmaq üçün eləməliyik? Bunu metr bölünsün saniyə ilə ifadə elə bilməliyik. İki üsulla eləmək olar. Bunlardan biri budur. İndi kilometr saatı 60-ı vururam 1000-ə. Bölürəm nəyə? 3600-ə. Düzdür mü? Sonra bu oldu nə bizdə? O da olar. Cavablar. Yox. Hə, kilometr bölünsün saniyə deyirsən. Onda elə bil ki, 1 bölünsün 3600-ə vurmalıyıq da. Axı bizdən cavabı kilometrlə istəməyəcək. Başa düşdün necə? İndi bax tutaq ki, amma bura altında yazılır. Metr bölünsün saniyə. Yox, biz sürəti tapdıq hələ ki. Düzdür. Burada bununla bunu ixtisar eləsək qalacaq 60. Düzdür. Olur neçə? 1000 bölünsün 60, burada da sıfırları ixtisar eləsək, qalacaq 100 bölünsün 6, metr bölünsün nə? Saniyə, düzdür mü? İndi bizə deyir ki, 6 saniyə nəyə qədər yol gedəcək? S bərabərdir, V vurulsun, T düsturu iddia. Elə deyil, 6 saniyəyə getdiyi yol tapmaq üçün bunu vururam 6-da 100-ə. Elədir, bunlara qalır 100 metr. Başa düşürdün mü? Bu birinci yol, bir də başqa yolla nə eləmək olardı bunu? Məsələn, 1 saada nə qədər yol gedir bu? 60 kilometr yol gedirsə, tənasibə gətirmək olar. Tənasib məsələlərini keçmişik. Sonra 6 saniyəyə nə qədər yol gedə bilər? X. Yenə də çevirmək lazım gələcək, amma burada artıq düsturla da bununla çevirmək lazım deyil. Bunu saniyəyə çevirirəm, bunu da metrə çevirirəm, həll edirəm. Aydındır, tənasib eləyəcəm, çarpaz vuracam, belə, əssalam. Sonra var hərəkətin növləri. Var eyni istiqamətli hərəkət, var əks istiqamətli hərəkət, çevrə üzrə hərəkət və s. Allah, bilən, pis qədər yaxşı bilən.
Birinci, baxırıq qarşı-qarşıya hərəkət. Qarşı, qarşıya hərəkət. Əgər qarşı-qarşıya hərəkət varsa, tutaq ki, biri A məntəqəsindən çıxır, avtomobilin, biri də B məntəqəsindən çıxır. Qarşı-qarşıya nə edirlər? Hərəkət edirlər. Bu, əks istiqamətli hərəkətdir. İstiqamətli hərəkət. Ümumiyyətlə, əks istiqamətli hərəkətdə sürətlər toplanır. Fərqi yoxdur. Eyni yerdən çıxıb əks tərəflərə gedirlər, yaxud da qarşı-qarşıya hərəkət edirlər. Aralarındakı məsafəni də S qəbul eləsək, bunun sürətini V1, bunun sürətini də V2 qəbul eləsək, əgər eyni anda yola düşüblərsə, çıxsalar, nə qədər vaxta görüşərlər deyirsə, S bərabərdir. V1 isə yənsin V2. Vurulsun, teyli surundan istifadə edəcək. Müxtəlif vaxt da olsa, müxtəlif T1 və T2 zamanlarında başlasalar, zamanları olsa, onda nə olacaq? S bərabərdir, B1 vurulsun, T1 isə yənsin, B2 vurulsun, T2. Aydındır, müxtəlif vaxtlarda çıxanda bu düsturdan istifadə edəcək, eyni vaxtda yola çıxanda bu düsturdan istifadə edəcək. Məsələn, 5 dəqiqədən sonra yola düşdü deyirsə, birini T götürəcək. Tutaq ki, birini T üstə gələk 5, yaxud da T çıxıb 5. Aydındır. İndi, gəlin buna aid məsələ verək, nümunə verək. Tutaq ki, deyirək ki, sürətləri 30 km bölünsün saat və 40 km bölünsün saat olan 2 atlı A və qarşı-qarşıya hərəkətə başladılar. Hərəkətə başlayan zaman onlar arasındakı məsafə 120 km olubsa 120 deyilmikdə tutaq ki 420 km olubsa nə qədər vaxtdan sonra 280 km ya da ki, belə deyək də, 140 km olar. Aydındır. Nə qədər vaxtdan sonra onlar arasındakı məsafə 140 km qalar, yaxud olur. İndi bunu tapmaq üçün yuxarıdakı qaydadan istifadə edəcək. Sürətləri verib, bu B1-dir, bu da B2-dir, düzdür. Zamanı da bilmirik. Zaman. Elə onu axtardıq. Aralarındakı məsafə nə qədərdir? 420. Nə qədər qalacaq? 140-ı qalacaq, düzdür. Deməli, onlar nə qədər yol qət edəcəklər əslində? 420 çıxılsın, 140 qədər yol qət edəcəklər, düzdür. Onda yazaram, 30 üstə gəlsin, 40 vurulsun T, bərabərdir nəyə? 420 çıxılsın, 140. Buradan 70 T bərabərdir 280, T ilə bərabərdir 4. Deməli, 4 saatdan sonra onlar arasında 140 km məsafə qalacaq. Tam aşağı düşdük. Sonra, müxtəlif vaxtlarda çıxanda necə olur? Bana məsəl üçün deyirəm ki, A şəhərindən B şəhərinə sürətləri tutaq ki, 50 km bölünsün saat və 70 km bölünsün saat olan iki avtomobil yola düşdü. A şəhərindən B şəhərinə və B şəhərindən A şəhərinə
sürətləri olan iki avtomobil qarşı-qarşıya yola düşdü. Qarşıya yola düşdü. A şəhərinə yola düşən və yola düşən avtomobil 3 saat B şəhərindən yola düşən bundan 2 saat artıq yolda olubsa saat artıq vaxt yolda olaraq onlar görüşürlərsə A və B AB məsafəsini tapın. Ta ki AB şəhərləri arasındakı məsafə nə qədərdir onu tapmaq istəyirik. Bunun üçün nə edəcəyik? B-lər ayrıdır, T-lər ayrıdır, düzdür? Deməli, A-dan yola düşən 3 saat yolda olur. Belə deyil. 3-ü vururam nəyə? 70-ə. Yox, A şəhərindən 50 ilə getdi də. 3-ü vururam 50-yə. Üstə gələk. B şəhərinə yola düşən nə qədərdir? 2 saat artıq. Yəni nə qədər yolda olur? 5 saat yolda olur. Belə deyil. Çox yol gedibdi onda. Demirik ki, eyni qədər yol gediblər ikisi də. Çıxışdın, 2 saat tez çıxmışdı o yola. O bizdə 5 saat yolda olub, 70 ilə gedib. 5 ilə vurdum, 70 ilə. Sonra da bunları eləyəcəm. Bu 150, bu da 350. Toplasan nə qədər eləyir? 500 kilometr. Deməli, A və B şəhərlər arasındakı məsafə nə qədər imiş? 500 kilometr imiş. Aydındır. Sonra eyni bir nöqtədən Eyni nöqtədən əks istiqamətdə. Buna ayrıq bir nümunə yazmayacağım. Çünki məsafə, məsələ eyni məsələdir. İstiqamətdə hərəkət. Bu da əks istiqamətlə hərəkətdir, düzdür mü? Tutaq ki, bax, eyni bir məntəqə var, A məntəqəsi. Oradan eynirik, əks istiqamətlərdə hərəkətə başlayırıq. Bunun sürəti B1, bunun sürəti olsun B2. Düzdür. Əgər eyni anda olarsa hərəkətə başlamaq, onda nə olacaq? S bərabərdir, V1 isə gəlsin, V2 vurulsun, T. Müxtəlif vaxtda olarsa, onda nə olacaq? S bərabərdir, V1 vurulsun, T1 isə gəlsin, V2 vurulsun, T2. Aydındır. Sonra bir də üçüncü, eyni istiqamətlə hərəkət. Eyni istiqamətli hərəkət. Eyni istiqamətlə hərəkət olanda nə olur? Tutaq ki, bax, A şəhərindən çıxmışam, B şəhərinə gəlirəm. Biri buradan gəlir. Tutaq ki, bunun sürəti X, V1 olsun. Biri də buradan gəlir. Bunun da sürəti olsun, 1-2. A və B şəhərləri arasındakı məsafə də nə qədədir? S. Ya da belə deyək də, müəyyən zaman müddətindən sonra, bax bu, gələcək qabağa, burada olacaq, B1 normal. Yəni, müəyyən zaman müddəti sonra onlar arasındakı müəyyən məsafə yaranacaq, belə deyil. Bax o, S məsafəsi, S bərabərdir, V1 çıxılsın, V2, vurulsun, T düsturu ilə nə olur? Hesablanır. Aydındır. Tutaq ki, birinin sürəti 70, o birisinin sürəti 50-dirsə, deyirəm ki, eyni anda hərəkətə başladılar. 2 saatdan sonra sürəti çox olan avtomobil, onlar arasındakı məsafə nə qədər olacaq? Elə deyil. Bunu tapmaq istəyirəm ki, sürəti çıxacam, 70-dən 50-sini çıxacam, 20, 20-ni də vuracam 2-yə, 40 km. Deməli, onlar arasındakı məsafə 40 km olmalıdır. Aydındır. Bu olacaq eyni anda. Müxtəlif vaxtlarda olsa, nə olacaq onda? S bərabərdir V1, T1 çıxılsın,
V2 T2 aydındır. Bu da oldu bizde şey. Eyni istikamette hareket. Üçüncü, E3 artı dedikler. Dördüncü, çevre üzeri hareket. Çevre üzeri hareket. Çevre üzeri hareketler. Esas mesele neden ibaretti? Bak. Çevrenin eyni bir noktasından. Eyni bir noktasından. X istikamette hareket varsa, tutak ki bak bu noktadan A noktasından X istikamette X hareket edilir. Bunun sürati V1'dir, bunun sürati V2'dir. Aydın mı? Müəyyən T müddətindən sonra onlar neçə dəfə görüşüblər məsələsi olur. Ya da ki S, bak bütün yolun uzunluğunu S işarələsən T zaman sonra T zaman sonra onlar V1 üstüne gelsin V2 vurulsun T beraber neye? N vurulsun S'e. Neçe defa görüşübler diyen de N onu gösterecek. Neçe defa görüşübler. İki defa görüşübler ise N'in yerinde 2 olacak. Üç defa görüşübler ise N'in yerinde 3 olacak. Başka şu nece? Yani böyle bir mesele verildi ki çevre şeklindeki yolda, yani dairevi yolda eyni noktadan X istikamette iki avtomobil eyni zamanda yola düştüler. Öyle değil. Sonra deyir ki, mesela şu 6 saatten sonra onlar ikinci defa görüştüklerine göre yolun uzunluğu neye beraberdir? Başka şu nece? Yani N'in kıymetine 6 verir. Neçə defa görüştük deyik? 2 defa, 3 verir, 10 2 defa. Onda buna 2 verir, buna 6 verir. Aydın nece? Bunları da verir. S istiyor tabii. Bunu tapacağız. S'e ineceğiz. Böleceğiz. Başa düştü nece? Ya da ki sen diyen gibi. Zamanı böleceğiz, tapacağız. Tam aydındır. Bəs bu eyni istikamette hareket olsaydı onda nece olardı? Yok, tutaq ki var eyni bir nöqtədən iki avtomobil eyni istiqamətdə yola düşür. Bunun sürəti olsun V1, bunun sürəti olsun V2. Eyni istiqamətdə hərəkət edirlər. Diləm ki, neçə dəfə sonra görüşərlər. Yəni, müəyyən T saat sonra onlar neçə dəfə görüşərlər. Onda necə eləyərik? Bu da eyni istiqamətdə hərəkət deyil əslində. Onda nə olacaq? V1 çıxılsın, V2 vurulsun T, bərabərdir N vurulsun. Yine de en yeni fonksiyonu taşıyacak. Tam başa düştük. Abi. Yani neçe defa görüştüklerini göster. Şimdi mantıklı bir alakası yok. Biraz yaptım. Öyle değil ama kesinlikle daha mantıklı değil. Aslında riyaziyatı düz. Sonra 5. Seda. Seda. Tak ki bak bir tane gaya vermiş ha. Da. Bir tane adam durup öyle mi? Dağa sərək qışqırır. Səs necədir? Gelir ve qayıdır. Öyle deyil. Mesafe 2 yıldır. Aralarındaki mesafe nədir? S olsa S bərabərdir V vurulsun T bölünsün ne olacak? 2'ye. Çünkü niye? Bu yolu hem gidir hem ses. Hem de niye? Gaydır. Mesela şimdi diyelim ki saniyede 300 metre bölümse saniye olan sesin süratle mesela şimdi belediyette oğlan dağa sarı kışkırır ve tak ki 2 saniyeden sonra öz sesini işitir. Eğer sesin sürati 300 metre bölümse saniye olarsa oğlanla dağ arasındaki mesafeni tapın mesela. Onları ne edeceğiz? 300'ü vuracağız. 2'ye böleceğiz 2'ye. Ya da 4 saniye sonra eşitirseydi 300'ü vuracaktı. 4'e böleceğiz neye? 2'ye. Başa düştüğü nece? Problem yoktu ki. Sonra yazar. Qatar kimi? 6. oldu bu ile. Qatar. Baxın, tutaq ki, qatar tunelinin məsələləri nəyə əsaslanır? Tutaq ki, bir dənə şey verir.
Gitti Katar'da. Öyle mi? Katar tünelden daxil olur. Ve buradan da ne inir? Çıxır. Öyle değil. Eğer bizim Katar'ımız, tabii Katar'ımız budur. Ve buradan da ne inir? Katar'ımız çıxacak. Bak, Katar'ın müəyyən zaman anından sonra tuneli tərk elədiyi vaxt, yəni belə deyək də, qatarın öz uzunluğunu S1 işarə eləsək, tunelin uzunluğunu S2 işarə eləsək. Hə? Öz uzunluğu var qatarın. Bir də nəyi var? Tunelin uzunluğu var. Məsəl üçün deyir ki, qatar tunelə daxil olur, bu qədər zamandan sonra tuneldən çıxır. Bu sürətlə daxil olur. Deyir ki, tunelin uzunluğunu tapın, yaxud da qatarın uzunluğunu tapın. Həmişə S1 üstə yərinsin, S2 bərabər olur nəyə? V vurulsun T-yə. Aydın necə? Yəni, qatar tunelə girib, tuneli tərk eləyəndə tunelin uzunluğu qədər və bir də öz uzunluğu qədər məsafə gətirəmiş olur. Aydındır? Və sadə bir nümunə verib, tutaq ki, qatardır. Bilirsiniz, mənim o niyə olur? Çünki qatarın başı birinci girir, arxası olur. Və sadə bir nümunə verim. Tutaq ki, insandır. Elə mi? İnsandır, tutaq ki, qatar onun yanından keçir. Belə gəlir, keçir. Elə? İnsanın yanından qatar keçəndə sən durmursan, hərəkət eləmirsən. Amma qatar elə ki, hərəkət edib, keçir. Məyən zaman keçir, elə deyil mi? Həmin zaman müddəti ərzində qatar nəyə keçir əslində? Öz uzunluğu qədər məsafəni qət edir əslində sənin yanından. Elə deyil. Birinci vaqondan sonuncu vaqona qədər öz uzunluğu qədər yolu neyləmiş olur? Qət eləmiş olur. Ona görə qatar tunel məsələlərində bir qayda olaraq qatarın uzunluğu ilə tunelin uzunluğunu neyləmək lazım gəlir? Toplamaq lazım gəlir. Geridə qalan nədir? Adi sadə sürət məsələsidir. Məsəl üçün deyirəm ki, belə bir məsələ verək də. Deyək ki, uzunluğu 300 metr olan qatar tutaq ki, belə deyək, 30 metr bölünsün saniyə sürəti ilə tuneli 1 dəqiqəyə keçir. Tunelin uzunluğunu tap. Bu köprü də ola bilər, tunel də ola bilər, fərqi yoxdur. Aydındır? Uzunluğunu tapın. İndi tunelin uzunluğunu tapmaq üçün nə etməliyəm mən? Birinci baxaq 1 dəqiqə 60 saniyədir. Elə deyil. 60-ı vuracağam 30-a. S bərabərdir. Qayda nə idi yuxarıda? S1 isə gəlsin S2. S1 tunelin uzunluğu idi da, düzdür? 300 üstə gəlinsin S2 bərabər olmalıdır nəyə? B vurulsun T-yə. Yəni 30 vurulsun 60-a. Elə deyil. Bu da nə qədər eləyir? 1800 eləyir mi? Onda S2 bərabər olacaq nəyə? 1500 metrə. Aydındır. Deməli tunelin uzunluğu nə qədər imiş? 1500 metr imiş. Tam başa düşdünmü? İndi digər məsələlər də buna bənzər olacaq. Sonra gələk kater məsələləri. Bu 7 olur deyəsən, elə? Kater məsələləri. Kater məsələlərində ən önəmli şərt nədir? Əgər çay, tutaq ki, bir dənə çay vermişik və bunun üzərində nə hərəkət edir? Kater hərəkət edir. Elə deyil. Əgər axının istiqaməti bu istiqamətdirsə, amma kater əks istiqamətdə hərəkət edirsə, tutaq ki, çayın axma sürətini V1 işarə eləyək, ya da V çay deyək buna. Elə deyil mi? Buna deyək V kater. Elə deyil mi? Əgər X istiqamətdə hərəkət eləsəm, onda nə olacaq? V kater çıxılsın. V nə olur? Çay axın sürəti. Sonra, əgər eyni istiqamətdə hərəkət edərsəm, axın istiqamətində hərəkət edərsəm, V kater üstə gəlinsin, V çay olur. Elə deyil. Nə zaman katerdən çay sürətləri? Hə? X
etkisi yoktu da yani her zaman Kater'den sahaya çıkıyor. Ha. Öyle olmadı. Ha. Mesela bir sen ne dedi? Kater'in sürati daha büyük olmalıydı ki. Bak Tokyo eskalatır. Yani hareket edin eskalatırda. Ta yüz aşağı hareket edin eskalatır. Ya da ki ta yüzü yukarı hareket edin sen aşağı düşürsen. Senin süratin eskalatırın süratinden çok olmalıydı ki. Ne niye bilesen? Mesafe getireceksin. Mesafe getireye bilesen. Eksalda mesafe getiremeyi mümkün. Olmayacak. Aydındı. Başa düştük mü? Yok eğer eksi olsa eksi olsa yani sen süratin katerin süratinden az olsa şeyin süratinden eskalatır süratinden az olsa tuğlayacaksan eskalatır grafikte. Çayda da iler. Eğer sen çayın eksine hareket edilirsense sen süratin çayın süratinden çok olmalı ki sen eksine hareket edebilirsin. Aydındı. İndi burada oldu ne? Bu x istikamette olan da. Bu da oldu ne? Eyni istikamette hareket edilen de. Aydındır. İndi bunları sadece olarak belə deyək de, müəyyən şərt daxilində, məsələlərin içində baxmaq lazım gəlir ki, neynəmir olsun? Bu oldu x istikamette. Bəs durğunsu olandan olur. Durğun surat. Eğer durgun su olsa, onda sadece V kater olacak. Bu olur ne? Durgun su. Yani gölde olabilir, denizde olabilir vs. Bu durgun suda hareket olacak. Aydındır. Ve bazen bizde tutaq ki, ümumi sürati verir. Axın istiqamətində sürati verir. Axının əksinə sürati verir. Katerin süratini istəyə bilir ya da çayın süratini istəyə bilir. Onda ne edir? Bak, V kater beraberdir. V axın ile üstüne gelinsin. V axına karşı bölürüm neye? 2'ye. V çay beraberdir. V axın ile üstüne gelinsin. V axına karşı bölünsün ne? 2'ye. Aydındır. Problem yoxdur ki. Bir də orta sürət məsələləri olacaq bizdə. Bu artıq 8-ci olur elə. Orta sürət. Orta sürət iki parametrə əsasən ola bilər. Nəyə əsasən ola bilər? Bir, zamanlar bərabər ola bilər. Tutaq ki, bir saatda bunu da getdiyi yol, onu da getdiyi. Tutaq ki, deyirəm ki, birinci saat avtomobil 60 ilə gedib, ikinci saatda 40 ilə gedib. Orta sürəti nə qədər olur? 60 ile 40'ı toplayıp 2'ye böləcəm. Onda ne olacak? Birinci. Zaman eyni olarsa. Onda ne olur? V1 ise gelsin. V2 bölünsün. Ne? 2. Bu neye beraber olacak? V ortaya. Bəs yol beraber olarsa? Olarsa. Eğer yol beraber olarsa zaman tapmırıq. Onun için de düstur var. V orta. Bərabərdir. Əslində düz deyirsiniz. Zamanı tapmaqla ne deyirik? Məsəl üçün, tutaq ki, bax, birincinin sürəti S1 bərabər olacaq. V1 üstə gəlsin. V1 vurulsun T1. Düz deməyəm. S2 də bərabərdir nəyə? V2 vurulsun T2. Elə deyil. Əgər bizdə S-lər bərabərdirsə, onda bunlar da birbirine nə olmalıdır? Bərabər olmalı. Düzdür. V1 vurulsun T1. Bərabərdir. V2 vurulsun T2. Burada düz durumuz bu deyildi. Elə demək. Onda mən gətirib nə edə bilərəm? Belə deyək də, orta sürəti tapmaq istəyiriksə əgər biz. Elədir. Nə eləmək lazımdır? Birini digərindən əvəz eləmək lazımdır. Elədir. Ya da ki, ümumi yolu tapmaq üçün. Belə bir şey deyək də. Tutaq ki, yazaq bunu belə də. 2V1, V2 bölünsün nə? V1 üstə gəlinsin V2. Bundan istifadə edəcək. Aydındır necə? Tam başa düşürdün mü? Yollar bərabər olarsa onda bizə şərtdə verir də V1, V2. Hə, onlar verməlidir. Məsəl üçün deyir ki, yollar bərabər deyil, tutaq ki. Elə deyilmi? Tutaq ki, deyir ki, A və B, B və C məsafələri bərabərdir. A-dan B-yə avtomobil 30 km saat sürətlə hərəkət edir.
B'den de S'ye 40 km saat süratine gelir. Bütün yolda orta sürat neye beraber olacak? O halde ikinci düsturdan ineceğiz. İstifade edeceğiz. Başa düşüldü. Yani ikinci şart artık yolların beraberliği şartıdır. Oradan çıkartacağız. Aydındır. Yoxdur ki problem. Bu oldu bizde sürat meseleleri ümumi şekilde hamısı bir yerde. İndi gəlin S'ye bakalım biraz. Burada sürət məsələləri, ədəd məsələlərini sonra verdim, əvvəl verdim. Hə, deyil, buradadır da. Məsələn, deyil ki, avtomobil 200 km yol getməliydi. Bunun üçün, bir saniye, bunun çətin səviyyəsi hansıdır, deyil, buradadır. Orta səviyyə, sonra çətin səviyyə. Qoy çətin səviyyə baxaq, çətin səviyyə nəyə deyil. Tutaq ki, bir. Deyir ki, avtomobil A məntəqəsindən B məntəqəsinə 50 km saat sürətlə getmiş, qayıdarkən isə sürətini 70% azaltmışdır. Bütün yola 13 saat vaxt sərf etdiyinə görə A və B məntəqələr arasındakı məsafəni tapır. 50 km saat 70% tapır. 50-nin 70% yoxsa 30% tapır. 30% 15. Düzdür? Deməli, nəyi bilirik biz? Sürətlər, bax, ümumi sərf olunan zaman məlumdur. Eyni yolu gedib, eyni yoldan inib, qayıdıb. Yollar nədir? Bərabər. Gedərkən hansı sürətlə gedib? 50 ilə gedib, qayıdanda hansı sürətlə qayıdıb? 15 ilə qayıdıb, düzdür. Ümumi yola nə qədər vaxt sərf edib? 13 saat. Onda gedəndə T saat sərf edibsə, qayıdanda nə qədər sərf edib? 13 çıxar T, düzdür. Yollar da bərabər olduğuna görə belə yaza bilərəmmi? 50 vurulsun T bərabərdir 13. Çıx T vurulsun nə? 15. Olar. Sürəti zamana vurdum, sürəti zamana vurdum. Yollar da nədir? Bərabərdir. Onda yazıram. 50 T bərabərdir 13 15-ə vursan neçə eləyəcək bu? 195. Çıxılsın 15 T. Buradan 65 T bərabərdir 195-ə. Düzdürmü? T də bərabər nəyə? 3-ə. Deməli, 3 saat getməyə sərf edib. Qayıtmağa nə qədər vaxt sərf edib? 10 saat. İndi məndən nəyi soruşur? A və B məntəqələr arasındakı məsafə. Elə ikisindən birini də gətirib yerinə qoysam, məsələn, cavabını tapacaq. Aydındır. Oldu nə qədər? 150 km A variantı. Tam başa düşdük. Sonra ikinci məsələyə baxaq. İkinci məsələ. İkinci məsələ bunun eynisidir, ona görə ona baxmayaq. Üçüncü məsələ. Qatar sürətini 5 km saat artırmaqla V 9 km yolu 2 saat daha tez getdi. Elə bir ki, belə deyək, də bax. Eyni yoldu da. Elə deyil, 900 km yoldur. Düzdür mü? Əgər bu normal V sürəti ilə getsəkdi, nə qədər vaxta getməli idi? T vaxtına getməli idi. İndi bu V üstə gələk 5 saat sürəti ilə gedib. Nə qədər vaxta gedib? T, çıx, 2. Elə deyil. Bunları bir-birinə vuranda bərabərliyi almalıyıq mı? Yəni, belə yazaq da, V vurulsun T bərabərdir nəyə? 900-ə. Elə deyil mi? V üstə gəlsin 5. Vurulsun, T çıxılsın, 2 nəyə bərabərdir? Yenə 900-də bərabər. Aydındır. Qatarın ilk sürətini tap, V-ni istəyirmişsən. İndi burada bunu vurub açsaq, V vurulsun, T, üstə gəlsin, 5T, çıxılsın, 2V, çıxılsın, 10, bərabərdir nəyə? Buradan V vurulsun, T-yə. Düzdür mü? Bunlar bir-birinə bərabər olmalıdır, ikisə 900-də atır. Burada V vurulsun, T-lər gedirmi? 5T çıxılsın 2V bərabərdir 10-a. Aydındır. Onda 5T bərabərdir 10 üstə gəlsin 2V-yə. İndi buradan nəyi bilməliyik biz? T-nin qiymətini tapa bilərəm, daha elə deyil. T nəyə bərabərdir? Yox, buradan yoxdur deyil, buradan tapa. T nəyə bərabərdir? 2 üstə gəlsin, 5-də 2-B. Bu qiyməti də gətirib buradan inə bilərik T-nin yerinə.
Yaza bilərik. Elə deyil. Onda olacaq nə? V vurulsun. 2 üstə gəlinsin. 5'de 2V. Bərabərdir nəyə? 900'e. Hamısını 5'e vurak bu tərəf, bunları orta məhdədi gətirək. Nə olacaq? 12. Deməli bunu da vursa 12V olmayacaq. Da bunu buna vuranda ne eləyir? V vurulsun. 10 üstə gəlsin 2V. Bölünsün nə? 5'e. Bərabər nəyə? 900'e. Buradan 5'e vursaq V vurulsun. 10 üstə gəlsin 2V. Bərabərdir nəyə? 905'e vursaq 4500. Hamısını da vurup açaq. 10V üzerine gelir 2V'nin kvadratı bərabərdir 4500'e. Burada qiymət koyup tapmaq daha rahat olardı deyil bu cevaplardan birini koyup tapmaq. Yoxsa kvadratı kendi kimi həll eləməyə lazım gələcək. Aydındır. Hamısını 2'ye bölsəm eləyəcək V'nin kvadratı üstə gəlinsin 5V çıxılsın. Bunu da 2'ye bölən neçə eləyir? 2220 2250 bərabərdir 0. İndi burada B-nin yerinə elə qiymət yazmaq lazımdır ki, toplayanda nə eləsin? 5 toplayanda mənfi 5-dir, vuranda mənfi 2225. Yəni elə cavablar tapıb yerinə qoymaq lazım gələcək. Ona görə burada yəni burada var ha bax burada birinci verilənlər. Burada gətirib cavabları bir-bir yerinə qoyub yoxlamaq daha rahatdır. Yansında 4500 ala biləcəyik. Aydındır. Başa düşdük. Mənə bura qədər gətirəndən sonra onsuz da testi də, qapalı testi yazacağız. Cevabı tapacağız. Başa düşdük. Sonra növbəti suala baxaq. Altı saat qatar tunel məsafəsi. Deyir ki, 6 kilometrelik tuneli 6 dakikaya, 12,5 kilometrelik tuneli 12 dakikaya gidiyor. Öyle mi? Burada neyi nezara almak lazımdı? Qatarın uzunluğunu nezara almak lazımdı birinci. Yani E bir V1 ise gelsin B2. Ve bir ki belediyek de koy yazar bunu. Deyir ki, qatar sabit sürətlə, deməli, 6 kilometrelik tuneli 6 dəqiqəyə keçir. 6 üstə gəlinsin S, öz uzunluğunu bilmir yaxı, bölünsün 6, bunu da metrə çevirək də 6000. 6000 üstə gəlinsin S, bölünsün 6, bərabərdir, nə olacaq bu bir tərəfdə? Bu qədər tuneli də, bunu da metrə çevirsək, 12500 eləyir də, düzdür mü? Üstə gəlinsin S, bölünsün neçə? 12 olacaq mı? Bunu niyə yatıram? Bax, gedilən yolu zamana böləndə nəyə alıram? Sürəti. Gedilən yolu zamana böləndə nəyə alıram? Sürəti. Hər iki halda sabit sürətlə getməyib. Başa düşdük mü? İndi buradan tənasib eləsək, bunu buna vuracağım, bunu buna vuracağım. 12 vurulsun. 6000. Üstə gəlinsin 12S bərabərdir nəyə? Bunları 6-ya ixtisar eləyə bilərdik, elədir. Bunu 2 yazaq da birbaşa. 2S bərabərdir nəyə? 1250 üstə gəlinsin S. 1250 12500. Buradan S bərabərdir 12500'dan 12000'i çıxanda nə qədər eləyir? 500, düzdür mü? Bu nəyin uzunluğudur? Qatarın öz uzunluğu. İndi qatarın uzunluğunu tapdıqsa gətirib yerinə qoyacağıq. 6500 ya da ki burada yerinə qoyacağıq da. 6500 bölünsün nə? 6 bu dəqiqə, bu da metr. Bunu kilometr saata çevirmək üçün eləməliydik. Metr bölünsün saat. Bunu sürəti belə deyək də 3600 bölünsün 1000'e nə eləməliydim? Vurmalıydım. Yoxsa yox. 60 bölünsün 1000'e. Hə? Neçəydi? Uşaqlar. Yuxarıda yazmışam. Mənim tərsim olsa da 3600 bölünür. Yine bölür müydü? Vururdu onlara. 3600 ha? bölünür. Vururdu. Onları vururdu. Tamam mı? Deyi bak burada yazmışım. Deme aşağıda. Deyi bak burada.
İndi burada sadece bu metre bölünsün saniyeyle olandadır. Yani metre bölünsün dg ile olsaydı ne olardı? 60 bölünsün min. Aydın necə? Onda neyin emeliyim ben? 60 bölünsün minə vurmalıyam ki onu kilometre saatte çevirə bilim. Çünkü menden cevabı kilometre saatle istəyir. Başa düşdüyü necə? Deməli 6500 bölünsün 6 vurulsun nə? 60 bölünsün 1000. Sıfırlar gedir. Bu da olur nə qədər? 65 kilometr bölünsün saat. Aydındır. Sonra birini də yazaq. Baxaq. Deyir ki, körpüdən sal yola düşdü. 12 saat sonra həmin körpüdən motorlu qayıq yola düşdü. Və 42 kilometr getdikdən sonra sala çatdı. Motorlu qayığın sürəti salın sürətindən 18 kilometr saat çox olarsa, indi bax, salın sürəti neçə olacaq? Sal bərabərdir nəyə? X-a, bilmirəm nə qədər sizə, düzdür. Senin sürəti nə qədərdir? Qayığa. X də gəlsin 18, düzdür. Bu baş sürətdir. İndi biz bunu zamana necə çevirək? Deyir ki, 12 saat sonra deməli, biri 12 saat hərəkət edib, biri hələ hərəkət eləmir, düzdür. Elədir mi? Deməli, bu 12 üstə gəlsin T qədər hərəkət eləyəndə bu nə qədər hərəkət eləmiş olacaq? T qədər hərəkət eləmiş olacaq, elə deyil. Burada problem yoxdur ki. Elə bil ki, bax, bu 1 saat hərəkət eləsə, qayıq, bu nə qədər hərəkət eləmiş olacaq? Yox, yox, hələ heç nə eləmir, bax. Bu T saat hərəkət eləsə, bu nə qədər hərəkət eləməlidir? 12 üstə gələk T olacaqmı? Başa düşdük. Bildin niyə? Çünki bu 12 saat hərəkət eləyib bax artıq. İndi məsələmiz nədən ibarətdir? Hər ikisi nə qədər yol qət eləyir? 42 kilometr, elə deyil. Bu da 42 kilometr hərəkət eləyir, bu da 42 kilometr. Çünki 42 kilometrdən sonra ona çatmalıdır, elə deyil. Hı? Onda biri yaza bilərik mi? 42-ni bölürəm nəyə? Gedilən yolu nəyə bölmək istəyirəm? Zamana bölmək istəyirəm. T-yə böləndə bərabər olmalıdır nəyə? Bu nə qədər olacaq? Bu da 42 kilometr yol qət eləyib, düzdür. Hansı sürətlə qət eləyib? 12 üstə gəlsin T müddətində hərəkət eləyib, düzdür. Burada da problem yoxdur ki. Yenə kvadrat əmələ gələcək, onsa belə başqa cür əllə eləmək olmur. Bax, 12 üstə gələk T saat bu hərəkət eləyib, T saat da bu hərəkət eləyib, düzdür. Onda 42-ni bölürəm nəyə? T-yə. Burada da 42-ni bölürəm T-yə üstə gəlsin 12-yə. Hər ikisi sürət vermir mənə. Bu mənə nəyin sürətini verir? Qayığın. Bu nəyin sürətini verir? Salın. Elə deyil. Burada problem yoxdur ki. İndi. Mən qayığın sürəti, salın sürətindən nə qədər çox olmalıdır? 18 kilometr çox olmalıdır. Düzdür. Onda bunun üstünə nə gəlməliyəm? 18 gəlməliyəm ki, bunlar nə olsunlar? Bərabər olsunlar. Başa düşdük. Sonra da bunları artıq nə eləmək lazımdır? Tənlilər kimi həll eləmək lazımdır. T-ni tapmaq lazımdır. Başa düşdük. İndi bunun T-ni tapmaq üçün, məsəl üçün, T-nin yerinə 1 yazsaq. Nə olacaq? T tapılacaq mı? Baxaq. 42, burada 42-nin 13-ə bölünsünə 18 gəlsə, ödəmir. Getdi. O 3-ə baxsaq, məsəl üçün. 3 qoysaq, 42 3-ə bölünür? Bölünür. Amma burada 42-ni 3-ə böləndə tam cavab ala bilməyəcək. Getdi mi bu da? 18 gəlsən də yenə kəsindən cavab alınacaq. 2 qoysam, 42-ni 2-yə böləndə neçə eləyir? 24. 42-ni 14-ə bölsəm? 21 eləyir. Ay, sol. 42-ni 14-ə bölsəm? 3. 18-in üstünə 3 gələndə neçə eləyir? 21. Tam başa düşdükmü? Bu oldu bizdə nə? Şey məsələsi. Katerlə bağlı olan məsələ. Başa düşdük.
Ya en rahatı bu oldu. Diğer yolla, yani size diğer yolla da alınmalıydı. İlk set atmalıydık, orta ne söylemeliydik ama alınmadı. Başa düşürdü. Bile. Bu oldu bizde.